Hərbiçimiz Ermənistanın təxribatları zamanı ilkin tibbi yardım göstərdiyi yaralı erməni əskərinə xəstəxanada baş çəkib. Kaliber xəbər verir ki, erməni əskərin adı Tigrandır. O, döyüşdə yaralanarkən Azərbaycan hərbiçisi onun yarasını sarıyaraq yardım edir. Məlumat üçün xatırladaq ki, bir neçə gün bundan əvvəl sosial şəbəkələrdə Azərbaycan hərbiçilərinin yaralı erməni əskərə yardım etmələrinin daha bir videosu yayımlanmışdı.